Türkiye'nin kalmakallı mühendisi Ebru Polat açıklaması ile gündeme gelir. Bir az milli aza istinaden haber verir ki ifası Kadir İnanır'la bağlı itiraf edir. Türkiye'nin D kanalından yayımlanan ikinci sayfa verilişine katılan müğenni Kadir İnanır'ın doğma emsi olduğunu söyleyip, nenem babamla münasibetleri körlandığı üçün üç evladını uşaq evine atıp, vəziyyəti yaxşılaşdıqdan sonra övladlarını uşaq evindən çıxartmaq istəyərkən onlardan birinin övladlığa götürüldüyünü açıqlayıb. Kadir İnanır atama çox bənzəyir. Nənəm məni Kadir İnanır sənin əmindir sözü ilə böyüdüb. İfaçı bu etirafı ilk dəfə 12 il sonra etdiyini açıqlayıb.